Bu hökumətin qərarından asılı olan məsələdir. Xəzər Xəbər xəbər verir ki, bunu saytımıza açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı işsiz vətəndaşlar üçün 190 manat bir dəfəlik yardımın növbəti aylarda verilməsi ilə bağlı məsələyə aydınlıq gətirərkən deyib. Onun sözlərinə görə hazırki qərar isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən icra olunub. İndiki qərara görə aprel və may aylarını əhatə etməklə 600 min vətəndaşa bir dəfəlik yardım ödənilib. Bu proqram uğurla icra olunub və yekunlaşıb. Fazil Talıblı qeyd edib ki, növbəti aylarda 190 manat bir dəfəlik yardımın verilməsi üçün hər hansı rəsmi qərar yoxdur.